Ağlama Sevdam poemasından ikinci fəsil. Mehmanın eşqi. Dastanlar qoşmuşdu cəbhə dostları, mərdlik döyüşündən, dəyanətindən. Dillərə düşmüşdü mehmanın eşqi, hər kəs danışırdı məhəbbətindən. Söhbət yayılmışdı bütün tağıma, mehmanın dərdini hamı çəkirdi. Elə ki darıxdı bizim qəhrəman, dəstənin üstünə duman çəkirdi. Yollar axtarırdı vəfalı dostlar. Axı nə vaxtacan biz belə qalaq, qoy bilsin söhbəti Nadir Laçınlı getmək üçün mehmana icazə alaq. Yuxsuz qalmışdı yazıq komandir. Xəritə üstündə plan cızırdı. Yorğun bir görkəmlə əsəbi halda hərdən dəftərçəyə nəsə yazırdı. Görəndə dəstənin uşaqlarını bükdü, xəritəni kənara atdı. Nə olub, nə yaxşı gəlmişsiniz bura, ciddi baxışlarla qaşını çatdı. Komandir onları bir-bir dinlədi. Uşaqlar dərdlərin açıb tökdülər. Atıb ciddiyyəti gülümsəyəndə deyib özlərindən xeyli söktülər. Hamı gözləyərkən komandirini fikrini bildirdim. Nadir Laçınlı, əgər ki arada varsa məhəbbət icazə verərəm, olmaz qəbahət. Amma birdən-birə sərt görkəm aldı. Dondu təbəssümü, üzündə qaldı. Bəli, icazə verdim geçsin görüşə, amma ki gecikmək olmaz döyüşə. Tənbəllik etmədi bizim qəhrəman, uzun yollarını eylədi qısa. Ağlında qurarkən şirin xəyallar, özü də bilmədən gəlmişdi yasaq. Sevdanın anası qəfil ölmüşdü. Xəbəri yox idi bundan mehmanın, vaxt isə az idi, qayıtmalıydı. Tərs yüzü dönmüşdü sanki zamanın. Bir çıxış yolunu taparaq mehman çağırtdı Sevdasın dayısı gilə. Qızsa dayanmırdı, hey ağlayırdı, gözündən tökürdü yaş gilə-gilə. İltifat eləyib mehman Sevdaya gözünün yaşını ehmalca sildi. Qoydu əllərini əlinin üstə, qız əlin çəkəndə işini bildi. Üzümə baxmasan ölərəm o gün, gəl mənə kin küdrət saxlama dedi. Gözünün yaşını içərəm gülüm, dözmərəm mən buna, ağlama dedi. Mehman peşman idi hərəkətindən, axı niyə onun qəlbinə dəydi? Aşağı yuxarı var gəl eyləyib, qınadı özünü, dizinə döydü. Hələlik günahkar mənəm deyərək, qızı dərd çəkməyə qoymayam gərək. Könlünü tez alan, qoy olsun rahat, görək nə göstərir sonraki həyat. Mehman şərik çıxdı, yandı dərdinə, axtarıb yol tapdı qızın qəlbinə. Beləcə qazandı məhəbbətini, göstərdi eşqində sədaqətini, göstərdi iltifat, nəvaziş etdi, çatmaq üçün döyüşə tələsik getdi. Dünəndən vermişdi əmri komandir, döyüş olacaqdı, hamı hazırdı. Mehmansa unutmur sevdanı bir an, dizinin üstündə məktub yazırdı. Sənə deyiləcək bir tövsiyəm var, yəqin unutmazsan, yadında qalar. Döyüşə gedirəm Allaha pənah, Allah bağışlasın, olmasın günah. Birdən mən şəhid də olaram yəni. Bax onda möhkəm ol, unutma məni. Bilirsən dəli tək sevirəm səni, bir də ki anamı, doğma vətəni. İmza səni dünyalarca sevən mehmanın. Başında bir yar sevdim ey, türbe şalvar ey, başında bir yar sevdim ey, türbe şalvar ey, başında